musiqi bəzəyini verir. Hamının sevgilisi olan mənim orta məktəb şagirdim. Az bir zamanda popüler müğənnilər sırasında özünə yer tapmış. Azərbaycan xal müğən mahnılarının gözəl ifasisi. Oxuduğu mahnı ilə dinləyicilər ürəyinə körpü salıb. Dinləyicilər öz fanatına çevirməyi bacaran. Bunu deməsən mənə xal bağışlamaz. Eşən qardaşımın əziz dostu. Canı ciyəri belə qardaşı demək mümkünsə. Elmin müəllimin idarəsi ilə Yeni Sabah ansamblu bugün bizim qorağımızdır. İçelim arkadaş, içelim işte.